Şəkidə vətən müharibəsi şəhidlərinin xatirəsinə həsr olunmuş Maytay, Tayboks və Karate üzrə şəhər birinciliyi keçirilib. Gənclər və İdman İdarəsinin və Gənclər Klubunun birgə təşkilatçılığı ilə baş tutan yarışın iştirakçıları ilk öncə şəhidlərin məzarını ziyaret edib, xatirələrini anıblar. Daha sonra Gənclər və İdman Klubunda şəhər birinciliyinə start verilib. Yekunda yarışın qalibləri diplomlarla təltif olunublar. Məlum olduğu kimi şəhidlərimizin əziz xatirəsinə bir növ çox tədbirlər keçirilir. O cümlədən də silsilə tədbirlər çərçivəsində. Siz də sizin də iştirakınızda biz ilk öncə 2-ci Qarabağ müharibəsində şəhid olan əziz qardaşlarımızın nəzarlarını ziyarət etdik. Onlara xatirəsini yad etdik.